bir kere verilmişsin. Necə? Məktəb orta təhsili almışam. Amma sənətimi anan, atan var. Hamısı var, hamısı var. Ana da, ata da, nəsil bütün hamı başıma and içirlər mənim. Amma bir pesoqla baxır. Necə nə oldu? Pesoqla baxan kim idi? Bilmirəm, pesoqla da baxırlar, ilanla da baxırlar. Nə bilim, hamısı mənim Rövşənə xanım, onlar hamısı mənim yolumu kedirlər. Hamısı mən nə hərəkət edirəm, çıxsa yerdir. Yəni sən oxşadın. Yəni oxşamaq olmaz. Ayaqqabını nə masaya gəlsə o oxşadır. Bir-bir Həsənə sən oxşadın. Bilirsiniz, Rövşənə xanım, gəlirlər otururlar, deyirlər ki, biz dünyada tanınırıq. Bunu deməyə ehtiyac, bunu lazım deyil, tamaşaçı özü biləcək, tanıyır. Keçən verişdə yazdığınızda bir qadın evini satmışdı, hansısa fırıldaqçı ekstrasiya falçıya vermişdi. Onun işi indi də davam edir, düzdür mü? Bununla bağlı, baxın, falçılar gedirlər, danışığına fikir ver. Sakin, nə sənə danışığına fikir ver, haqqı. Həni bilər, çağıralım, buradan gəlib axararlar. Nə danışın, sənə kimi çağırmışsın, sən kimsən? Çağıralım, Rövşənə. O dəqiqə şiir mənə salıb. Həni buradan mən, həni gəlin çağıralım. Yox, mənim sənədlərim var. Mən demişəm, mənim çağıralım, ayaqqəsini alçaltın. Hər hansısa birinizə 100 min manat göndərəcəksin. Özünü yığışdır, məni başlayacaqlar. Özünü yığışdır, məni başlayacaqlar. Bu məcəksin, sözlə sözlə alacaqlar. Başqa salçıları məni oxşatma. Səni elə yığışdır, sənə məcə özünü yığışdır, səbə bilməsən. Özünü yığışdır, dəstir səni ki. Çağırırsınız, neymişsən, bu nədə şeylisiniz? Olmasın, sayıqlısın. Çağırın, bak, gecəni dəstir də. Qoy partlasın, nə qədər partlasın, o qədər adam az olacaq. Kulturoluq nədir, mənə başlat al canım mənim. Kulturoluq səni bir başlar başlar. Kulturoluq elmi var, bu mədəniyyət. İndi bu insanı aparıb bu hüquq mühafizə orqanları yoxlasın, görək bu xalqa düzgün informasiya, düzgün kömək edə bilirmi? Bir zənnə sən bu kameralar oldu ki, tutturur. O dəqiqə, o dəqiqə. Sakin, sakin, o yazmış. Sənin ya, mən sənə düşə olmam şu an, ha, gədə. Mən prezident əqatçısın, ha. Çəkin, çəkin bunu göstərin. Mən bu şiirlərin kim olduğunu bilirəm. Bir dəqiqə, bir dəqiqə. Bu kimdir ki? Həni birdən getmək. Kim söyləməyə bilir ya? Telefonu ver, bırak üstüne gel. Bakış mı? Bu kadar kimler ki? Kime gönderdi? Polisler böyle farklı gelişten kurtuldu. Telefonu ver. Koyasın, koyasın. Ne işin ya kaçış oldu? Ne kadar sakin de, Ayşe nedir hatırına ya? Olmaz ki. Yok, hep bütün gelişlere çal. Kimdi ki? Ben bana sen diye. Çox xahiş edirəm, bir-birimizin üstünə... Mən hələ ki, hörmət edirəm. Mən hələ ki, hörmət edirəm. Bayram, sən bir dəqiqə xahiş edirəm, çəkməyəm. Çəkə bilərsiniz. Bayram, sən deyən ki, məni başqalarıyla səhv salsın. Sən orada bir söz istəyirsən. Sən yox, siz. Yalnızca sən mən məhkəmədə qalırsın. Siz, sakit qal, sakit qal. Sən ələrsin orada. Bir dənə sakit olaq da, Aydın xanım, xahiş edirəm. Bu insanın mağazı nəmək lazım? O kameradan o gədə sözünü çıxardım, mənə verərsin. Mən məhkəmə, öz işim məhkəmə görürsün. Verərsən, verərsən, qardaşım, verərsən. O yazığı 100 min ardan da versin sənə, sən də deyən... 100 min verməlidir mənə. Ardan verir. O gədə sözünə görə 100 min ödəməlidir. Gədə dəhqirdə ödə, yaxşı. Yox, o sözü dedisə 100 min manatı, mən 5 vəkilim indi bu işə başlayacaq, kameralardan çıxarıb o sujeti verəcəksin. Sonra mediyaya biz müəyyən açıqlamaları verəcəyik. Siz tamaşaçılar baxarsınız, görün mən 100 min alıram, yoxsa yox. Yaxşı, aydın, verəcəyik.